Evin fon görünüşünə baxın. Çox səliqəli. Özü də fikir verin. Heç bir evə birləşib zat deyil. Tam təmirlidir. Yerdən 5 daşda, kürsüdə. İstilik sistemi kombidir. Evimiz 3 otaqdan ibarətdir. Kombi, 2 dənə kondisioner, mətbəx mebeli. Evimiz yerləşir Xırdalan şəhərində. Təxminən texnikum istiqamətindədir. Qiymət 59 min manat. Aynanın dəmir barmaqlılarına qədər vurulub, müəyyən vaxt evdə yaşayış olub, hazırda yenidən satılır. Sənəd ətraf evlər kimi eskiz layihədir, indi bələdiyyə sənədilər. Əlavə məlumat üçün LinkedIn nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız varsa mənimlə əlaqə saxlayın. Yenə də qeyd edirəm, Xırdalan şəhəri texnikum istiqamətində. Məndən bu qədər, sağ olun.